yaratdığı ev cəmi bu bir göz otaqdan ibarətdir. Bir göz otaqdan. Ailə bir göz otaqda yaşayır. Bir göz otaqda. İmişli rayon Yeni Muradxanlı kənd sakini Cəfərov Cəfər ailəsi ilə birlikdə çətin vəziyyətdə yaşayır. Yoldaşının yataq xəstəsi olmasına baxmayaraq sosial yardım ala bilmir. Bununla əlaqədar İmişli rayon icra başçısına müraciət etsə də, əlaqədar qurum hələ də tədbir görmür. Cəfərov Cəfəri Allahverdi oğlunun həyətindəyik. İmişli rayonun Əlpanalı kəndi. Cəfərov Cəfər Allahverdi oğlunun həyəti. ...1961 ildə Cəfərov Cəfər Allahverdi oğlu bu evdə anadan olub. Bax, gördünüz bu evdə. 60 yaşına yaxınlaşır, onun dişdiyi, yaratdığı ev cəmi bu bir göz otaqdan ibarətdir. Bir göz otaqdan. Ailə bir göz otaqda yaşayır. Bir göz otaqda. Ailə yaşayır bir göz otaqda. Cəfərin həyat yoldaşı Nigar. Yataq xəstəsidir. Qızı Məştəqada bir saylı xəstəxanada yatır. Ruhu xəstədir. Baxın, onun vəziyyətinə baxın siz. Görün, onun nə vəziyyətdə yaşayır. Bir göz otaqda. Ailənin cəmi yatacağı hamısı buradadır. Baxın, görün bu vəziyyətdə. Acınacaqlı bir vəziyyətdir. Acınacaqlı bir vəziyyətdir. Baxın, görün bu yataq xəstəsi. Bu vəziyyətdə olan bir insan İmişli və sosial yardıma 3 ildir bu adam növbədədir. Bunların Allah insafı kəssin. Allah bunların bəlasını versin. Bu özünə məşğulluqdur. Nədir? Nə zibildir? Vermirlər ki, vermirlər bu adama. Nəyə görə vermirlər? Dediyinə görə deyir ki, pul istəyirlər. Bundan əlavə vətəndaş bildirir ki, Azərenerji Açıq Səhmdar Cəmiyyətinin əməkdaşları onun evinə gələrək 633 manat cərimə yazıb. 61 təvəllüd İmişli rayon Vatanlı kəndində anadan olmuşam. Möhtərəm prezident, lap körpə vaxtından atamı, anamı itirmişəm. Heç kimim yoxdur, kimsəsiz bir adamam. Pulum yox, pənəm yox, arxam yox. 3 ildir məşğulluqda növbəyə durmuşam, orada sənət vermişəm. 3 ildir məni fırladırlar. Kim 500 manat verirsə ona verirlər. Mənim 500 manatım yox, 1 manatım yox. 500 manatı tanımıram mən. 500 manat nə olan şeydir? Kasıb adamam. Heç bir şeyim yoxdur. Məni fırladırlar. Bugün də 3 aydır məni yenə fırladır, kəsir, səni yazacağım. Yazmadı, indi bugün də getdim başçının qəbuluna. Başçının qəbulunda həmin o məşğulluğun idarəsinin müdirinə dedilər ki, adı nədir? Elxan, Rüstəmov Elxan, böyük kişi oğlu. Dedi ki, bu adamı getdiyi qapısını yoxla, bu adama nə lazımdır kömək elə. Dedi, baş üstə. Gəldim, durdum yanında, dedim, gedək başçı belədir. Dedi ki, mən bu günü deməmişim, nə vaxt vaxtım olsa gedəcəm. Yoxuz... Başçını da sayan yoxdur, möhtərəm prezident. Sizdə xahiş edirəm, yalvarıram sizə, mənə bir köməklik edin. Mən da ölüm həddindəyim. Valla özümü intihar eləmək istəyirəm. Burada heç kim... Yox, hələ bu vəziyyətdə də deyil, bu işi Azərenerji gəlib sağ bir işıq gəlməsidir. Gəlmədə yazıb. Bəli, 633 manat gəlmə yazıb. Mən də bir ay deyil, heç firmadan köçüb gəldim bura. Firmada pambığın qoruqçusuydum. Orada köçüb gəlmişəm. Bir aya, iki aya, bu laf iki ay olsun. 633 manatı gəlin yoxluyun, görün mənim qapımda hamam yox. Kondisioner yox, heç bir şey yoxdur. Bu nə cür yaza bilər bu 633 manatı? 633 manat gəlmə lazım. Bəli, 200 manat məndən rüşvət istəyir. Devlətə, prezidentə hay verən yoxdur, baxan yoxdur. Kimdir, qardaş. Kimdir onun? Mikailov Əyyub. Əyyub. Uşağıma da deyib ki,
İki dənə, mən evdə olmamışam özü, gəl dolfuna qapıma. Mikail, əyyüb deyib ki, gəl, bala, bir-iki dənə qarmağı yeri mənə deyib, bu da deyib, mən nə bilirəm, qarmaq yeri bilirəm, sənin üçün atmış eləyim. Hə, anladıblar, 633 manat gəlmək. Anladıb, 633 manatı yazıb, bu gəlməni çıxıb gedib. İndi bu sosial yardımla bağlı, sonra bu sənin başına gələnlərlə bağlı ölkə prezidentinə müraciət elədin, aidiyyəti təşkilatlar da baxsınlar, ölçü götürsünlər. Bu ailənin vəziyyəti çox ağırdır, həddən artıq ağırdır, yataq xəstəsi, ondan sonra epilepsiya xəstəsi və bir otağa, bir otaq nə qədər enerji yandıra bilər ki, 7 nəfər bir otaq, bir ayın içərisində bu adam fermada olur. Hərbi qulluğu çəkib gəlib devletə xidmət eləyib. Nə onlar işləmir, oğlanlarım, nə özüm işi, nə iş vermir, nə o məşğulluqdan mənə köməkli yerim verir. Heyvandarlıq istəyirəm, heyvan vermir. Hə. Rüşvət istəyirəm. Adiyyəti orqanlar, bu da məşğul olanlar, bu çəkilişi elədik. Cəfərov Cəfər Allahverdi oğlu, İmişli rayonunun köhnə Əlpanalı, Yeni Muradxanlı kəndində. Adiyyəti orqanlar gəlsinlər, ölçü götürsünlər. Bu məsələni aydınlaşdırmışsınlar. Qeyd edək ki, şikayətçinin həyat yoldaşı və qızı ruhi əsəb xəstəliyindən əziyyət çəkir. Yoldaşı özü ilə qalsa da, qızı Maştağada yerləşən ruhi əsəb dispanserindədir. Cəfər Cəfərov kanalımız vasitəsilə İmişli rayon icra hakimiyyətinin başçısına səslənərək deyir ki, ona yazılmış qeyri-qanuni cərmənin əvəzində evini ona satır. Evimi 630 manata satıram, gəl al, mən də bu borcu bağlayım deyən şikayətçi əlacsız olduğunu bildirir. Nə deyirsən? Bu insanlara nə deyirsən, nə deyirsən? Allah bağlasın, bilirəm. Ha? Bəlasın versin, demir lafların. Allah bəlasın versin, Allah bəlasın verməklə iş gedir, əməl gedir. Ayrı sözün, xaişin, prezidentdən nə xaişirirsən, başçıdan nə xaişirirsən? Kömür evim, bak, kömür. Ha? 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 Danış görək. Yenə prezidentə xaişirdim, mahkum beləsin. Prezidentə xaişirdim, mahkum beləsin. Cəfər, eşidirsən nə deyirəm? Eşidirəm, qardaşım. Sən bu evin, bu cərməni sən verə bilməyəsən. Yox, yox. Bu evi, nə məsləhət görürsən? Bu bahçıya... Evi deyirəm, bahçıya deyirəm, xayiş edirəm, bir də xayiş edirəm bahçıdan. İkinci dəfə xayiş edirəm ki, gəlsin elə 630 manatı versin bana. Hə. Mən bu işlikdən verim, azad olum. Yəni, evi götürsünlər. Hə, evi götürsün, hə, evi götürsün. Elə 630 manata bu ev gedər ya getməz? Gedər, getməz ya gəlsin, baxsınlar ki, elə qiymət eləsin, evi götürsün. Hə, bunun başqa çarəsi yoxdur. Ayrı yolu yoxdur, qardaş. Yoxsa məhv olub çıxın.